şouunda iştirakçıların, qadın iştirakçıların geyimlərini müzakirə edir. Ona görə qonağımız modelyer Elnarə Bəkirovadır. Qiyamət olacaq, qiyamət. Həqiqətən bu xanım çox gözəl deyilmiş. Həm makyajı, saçı, hər bir şeylə tamamlayıb, yaraşmıyor. Biraz kilolu xanımlara geyim tapmaq çətindir həqiqətən də. Ramayta xanım kilosuna baxmayaraq geyimlərini düzgün seçə bilir. Fira xanım geyimlərini məncə düzgün seçmir. Çəkisi böyük deyil, amma geyimlərində daha şalaj, daha boş şeylər seçib və bu ona yaraşmır. Ən qalmaqalı iştirakçılarımızdan biri. Mən yəni o xanımı belə tanırım. Qız xanım heç bunu düzgün seçməyib. Mənim fikrimdir, bu şəxsi fikrimdir. Bu geyimini də bəyənmirəm. Bu ağ geyimlər Roza xanım çox gözəl yaraşır. Bu iki digər sadə geyimlər Roza xanım çox gözəl daşır. Mətanət xanımın geyimləri orta. Bu geyimini daha çox bəyəndim Mətanət xanım. Dinək Hümbətov mənim də istedadlı qızdır. Onun haqqında heç bir fikir bildirə bilməyəcəm. Amma geyimlərinə gəldikdə yaxşı geyimlərdir Mətanət xanım. İlhamə xanım açılışda Zəfər əmrəmsə bu geyimlə gəlmişdi. Yadımdadır ki, bizim son zəngimizdə illər öncə mən 15 ildə artıq mənimlə qutarmışam. O, ələfələrin geyimlə bənzəyir. Mükəmməldir, amma geyimində, saçında düzgün seçimlə qurulmuşum. Buna görə ən zövqlüsü Pərvin Abiba. Həqiqətən də xanım çox gözəl geyim. Geyimlərin onun saçı, makyajı, hər bir şeylə, ayıqlarısı, hər bir şeylə tamamlayır. Həqiqətən də çox yaxşı geyimlər geyim, seçib, düzgün seçib. Rahidə xanımın geyimində kombinezonuna yaraşdırmıram. Geyindiyi ağlıbası üzərindən qırmızı bir şal kimi bir şey atıb umuduna yaraşdırmam, amma digər geyimləri yaxşıdır. Rahidə xanım çox zərif, incə bir xanımdır. O həqiqətən maşın şovda duruşundan geyindiyi geyimi daşıya bilir. Bəhəngiz xanımın İnstagramı sosial şəbəkədə aktiv olmadığı üçün o bəlkə də digərlərindən geyimində seçildi. Amma yaxşıdır, geyimi, sarı geyimini lap çox bəyəndim. Ən zövqlü, ən zövqlü. Zövqlü Pərvin Abiyeva, o birinci sıradadır. İkinci yerdə Günel Hümbətova. Üçüncü sırada Mətanət xanım, bəlkə də bu biraz ona olan sevgimdən də irəli gəlir. Mənim fikrimcə ən zövqsüz geyimlə bağlı İlhamə xanımdır. Bu mənim şəxsi fikrimdir. İnşallah məndən inciməz.